hepimiz kanla izledik bu filmi. Ben sadece gelirim isteyelim. Bir de seyirinden kapak, hele kadınlar görmek mümkün değildi. Kendince hele kuvvetlerimiz de yoktu. Bir 10 yıl evvel 2000 zelzelesini, Bahçe zelzelesini yanınıza salsak, bugün belediyenin mümkün herkes başını kırmıştı. Ama bugün Kartallar Nazirliğimizin emektaşları en yakın, hala hatırını silmeyen Türkiye'de baş veren Van zelzelesinde nece faaliyet gösterdikleri ister Türkiye ister Hazreti Matbaatı'ndan da bize beyanlıyor. Buna göre biz teşekkür ediyoruz ve biz bir daha arkayın olduğu için bir hadise olursa olmasın ama reklamımız da kaydedildiği için bu insan hayatına kasılmaz değil. Mutlak olabilecek Allah da böyle bir şeraiti bize yarattığına göre Respublikamızın en kabaklı önünde giden ağır tesis uzaklarından biri olan Kafkas Üniversitesi'nin talebe ve müellif heyetleriyle evvelce bildirmiş. Bugün size Tövbe'nin tertesini kaydalarına reyyet edin mevzusunda slayt göstereceğim ve sonra da kısa olarak yalnız zamanı zaruri hareketler mevzusunda sizi bildiğinizi bilgilerden artıracağım. Evvelce mevzumuzun aktüallığı hakkında bir nesil kelime demek istiyorum. Aziz talebeler, bilin ki hiç de hamur yanlı terkesliği kaydalarına emel edilmeli. Ya ihtinassızlıktan mı? Respublikamızda yangın baş verir. Eğer yangın baş verirse ölüm hadiseler var. Onlardan 10 adedi uşaklarla başlıyor. Bunda 3% yaşayış evlerinde baş vermiştir. Bunların da en çoğunda sebepçe uşak yeterliği olmuş. Ve aynı zamanda buna tesir eden amirlerden biri de yetmelerde yanlı tehlikesini hakkında bilgilerin zayıf olmasına söz sözünü demiştir. Çünkü hayatımızın ekser sahalarına bakılmış. Burada bazen dersin, burada tel tasarrufatı var, neşeler var, meyşet var. Buna göre de dikkatle bakmak ve bir yerde yanda saklamak lazımdır. Sonradan da buna reyat edecek ki yangınla baş vermesin. Bunu özünüz de okuyabilir. Siz ben seslendireceğim ki yaklaşlarda Milas'ta yakışık kalsın. Slaydımız Ulu Önder'in böyle bir kelamıyla başlayalım. Bir hadisenin karşısını almak, o hadise baş verenden sonra onun neticelerini aradan götürmek daha asan. Fevkalade Hallar Nazirliği'nin Dövlət Yangın Nəzarəti Xidməti xəbərdarlıq edir. Yangın təhlükəsizliyi qaydalarına riayət edir. Yaşayış yerlərinin və müəssisələrin ərazilərini mütəmadi olaraq yanar tullantı və materiallarda təmizləyin. Bilirsiniz ki, əlavə bu yarar maddələr yangın mənbəyidir. Buna görə də bütün həyətlər təmiz salınır. Yaşayış binalarının zirzəmi və sardaklarında, pilləkən meydançalarında ev əşyaları, yanar materiallar saxlamaq qadağandır. Əgər əvvəl yangın baş versə, bu yangını daha da artırar böyle materiallar və eyni zamanda çıxış qapılarında olanlar təxliyə zamanı insanların təxliyə olunmasına da imkan verməz. Naqillərin izolyasiyası, zədəli elektrik cihazlarından istifadə etmək təhlükəlidir. Sıradaşlara uygun olmayan elektrik uzmanları yarın sağlaması yarabbim. Aradığınız için birisi bu artık sen orasını çoğuş, katla koşlar, sen kapanır. Nasas elektrik katlarından hemçinin izolyasiyası zedelenmiş nabillerden istifade etmek kısa kapanmalara ve yangınlara sebep olur. Termotenzimleyicisi nasas olan elektrik cihazlarından istifade etmek tehlikelidir. Televizorun kızdırıcı cihazların yakınlığına koyulması, meyve dahilinde quraşdırılması, arka tarafındaki nefesliklerin örtülmesi yangınlara sebep olabilir. Bazen biz elə bilirik ki,
gün ərzində televizorun açıq qalması heç nə olmaz. Yağın görək, məsələn, bax görürsünüz ki, televizordan da əgər mebellər də içərisində qoyulursa və yaxud onlarla düzgün rəftar olunmursa, televizorların özü də yağın mənbəyidir. Açıq odlar qaz cihazlarından mənzilin qızdırılması üçün istifadə olunması dən qazından zəhərlənmələrə səbəb ola bilər. Əziz uşaqlar, əziz tələbələr, bilin ki, dən qazından zəhərlənmə halları daha çoxdur. Demək olar ki, yanğın zamanı ölüm hallarının 50% dən qazından zəhərlənmədən baş verir. Bilirsiniz də dən qazı nədir? Dəm qazı maddələrin tam yanmaması nəticəsində yaranan tərkibində karbon olan iyisiz, rəngsiz bir qazdır. Bəzən televizordan və ya radiodan eşidirsiniz ki, mənzildə yanğın baş verir, evin sakinləri yuxudan oyanmadan həlak olmuşlar. Bəzən fikirləşirik ki, bu necə ola bilər ki, bu boyda böyük yanğın baş versin, sakinlər oyanmasın. Amma bunun səbəbi də uşaqlar başqa şəhətdir, dəm qazdır. Onlar ilə yuxuda olarsa dəm qazından boğulmuşlar, ölmüşlər, sonra da yapıb küləyə dönmüşlər. Standartlara uyğun olmayan qaz cihazlarından istifadə etmək yanğın, zəhərlənmə və partlayış təhlükəsi yaradır. Həzir tələbələr, bu gördüyünüzdə samovar tipli həcmli su qızdırıcısıdır. Bu da dəm qazının yananma, məişətdə yananma mənbələrindən biridir. Çox xərcəlidir. Sobaların həddindən artıq qızmasına yol vermək, onları yanar vəziyyətdə nəzarətsiz qoymaq təhlükəlidir. Mənzildə qaz istifadə, açıq odlar istifadə etmək, siqaret çəkmək, işini yandırıb söndürmək olmaz. Qaz cihazları və sobaları işlədilən evlərin tüstü bacaları daim işlək vəziyyətdə olmalı, mütəmadi olaraq təmizlənməlidir. Və dən qazının yaranmasından məqsəddə bir vasitə də bu tüstü bacalarının nasibası olmasıdır. Qaz cihazlarının yerinin özbaşına dəyişdirilməsinə, təmir olunmasına yol vermək olmaz. Mənzili tərk etdikdə qaz cihazlarını söndürməyi və onun vintirlərini bağlamağı unutmayın. Sobanın həddən artıq qızmasına və onun yanma tez alışan əşyaların qoyulmasına yol verilməyin. Qazın sızmadığına tam əmin olmamış, açıq odlar elektrik enerjisindən istifadə etmək olmaz. Uşaqların odla bəzəllik etməsi böyük yanğınlara səbəb ola bilər. Elə bu günlərdə eşitdiniz televizorda, görsəl yanında uşaqların evdə nəzarəsiz qoyulması, odla bəzəllik etməsi böyük yanğına səbəb olur və uşaqlar özləri də bəzəllik olur. Uşaqların kibritlə oynamasına icazə verməyin. Kibriti uşaqlar üçün ərzatmaz yerdə saxlayın. Uşaqlar, siz də artıq geçirləşmiş tələbəsiniz, tələcəkdə siz də uşaqlar, evdə bazı qardaşlarınız var. Bax, siz də çalışın ki, onların kibrit oynamasına yol verilməsin. Az yaşlı uşaqları bənzətdə nəzarətsiz qoymaq təhlükəlidir. Ən çox fəsadlar bu vaxtdır. Yanar şamı öz əlindisi ilə masa, kibrit qutusu üzərində yapışdırmaq yanğın təhlükəsi yaradır. Bilirsiniz, nəyə görə? Yanan şam yıxıla bilər və yıxılan vaxtı yanar maddələrin üstünə düşdü və alır bilər. Yerin şəhərlərində yol qarajını işıqlandırmaq məqsədi ilə şamlardan istifadə olunması qadağan edilməlidir. Bayram şəhərlərində tonqal qalayarkən onu tam söndürmədən nəzarət altında saxlamaq lazımdır. Tam söndürmədən nəzarət altında saxlamaq lazımdır. Mənzildə qaz ilgi söndürdükdə açıq odlar istifadə etmək, sigaret çəkmək, işığı yandırıb söndürmək olmaz.
Meşədə söndürülməmiş kibritin, yanan sigaret kötüyün atılması qadağandı. Bəzi uşaqlar yay tətilərində siz də meşədə istirahat ediniz. O meşədə söndürülməmiş kibrit, görəsə kimsə kibrit, sigaret kötüyü. Qalı var, onlar da xəbərdir. Yəni siz görürsəməş kibriyiz, amma xəbərləri görmək lazımdır ki, olmaz sonra meşədə yanılara sınır olan. Meşədə tonqal qalmaq, tonqalı nəzarətsiz qoymaq, yanğın təhlükəsi görəmək. Meşə yanğınlarının hər 10-dan 9-u tonqallardan baş verir. Bəzi insanlar isinmək üçün, körələri qızdırmaq üçün tonqal qalırlar və sonra onu nəzarətsiz qoyaraq sönd edirlər. Bax, belə etmək olmaz. Həm əmin olmaq lazımdır ki, tonqal sönmüş, onu sərməsi də tökmək, sonra nəfırda topaqlamaq lazımdır ki, sonra tonqal alışmasın. Qadağan olunmuş yerlərdə sigaret çəkməyin. Yəni ki, bu sizə aid deyil, siz bu sigaret çəkməyirsiniz ki, var deyilərinizə, yaxın dostlarınız, dəyərli dostlarınızə deyin ki, beni öldürün. Sigaret kötüyünü tam söndürülməmiş ətrafa atmaq, yağın təhlükəsi yaradır. Avtomobillərə texniki xidmət göstərərkən, yanacaq və sütlü materiallarını yerə tökməyin. Bunu da siz özünüz etməsəsə, gedirsiniz, həminiz, atanız, başqa işləyən dostlarınız var, onlar belə hərəkət edəyənlər, deyin ki, bu yağmur təhlükəlidir, olmaz. Yanacaq doldurma məntəqələrində, digər yağmur təhlükəli yerlərdə sigaret çəkmək, açıq oddan istifadə etmək qəti qadarındır. Ot dayasının yaxınlığında sigaret çəkmək, açıq otdan istifadə etmək, yağın təhlükəsi törədə bilər. Burada siz rayonlardan olan tələbələr də var, yay tətilərində gedirsiniz və ot dayalarından sonrasında baş verir bizdə və bunu da həmişə zahirli deyil kənardır. Yağın zamanı qonşular xəbərləri olmalı, insanların köçülməsi təşkil edilməlidir. Ot söndürən vasitələrin təyinatını və onlardan istifadə etmək qaydalarını öyrənin. Söz düşmüşdən bugün bizim əməkdaşımız sizə həmin bu ot söndürənlərdən necə istifadə olmalıdır, onu sizə əhəmi olaraq göstərəcək. Yanğın yerində çağırılan yanğın avtomobillərini qarşılayın, yanğın avtomobillərinin çevik manevr etməsinə şərait yaratın. Siz yanğın təhlükəsizliyi qaydalarına riayət etməklə özünüzü, ailə üzvlərinizi, ətrafdakı insanları və əmlakınızı yanğın kimi dəhşətli fəlakətdən xilas edərsiniz. Əziz uşaqlar, sırayda baxdınız və mən sizə xahiş edərdim ki, diqqətlə bunu həmişə yadınızda saxlayın və çalışın əməlini. Tək özünüz var. İndisi burada az bir qismi universitetin iştirak edir. Öz tələbə yoldaşlarınızla deyin, bazı qardaşlarınızla öyrədir. Laq valideynlərinizə də gelin bu qaydalar haqqında və onda o yangın kimi təhlükəli bəladan xilas olmaqda siz də öz sözünüzü demiş olasınız. İndi sizə bir neçə kəlmə qoyulur. Bir də yangın baş verir. Yangın baş verən zaman hansı zərurlu hərəkətləri etmək lazımdır? O haqda bir neçə kəlmə demək istəyirəm. Qarşıda diqqət edilərsən, bilin ki, hər hansı bir yangın baş verirsə, özünüzü təşvişə salmayın, sakit aparın və diqqətlə mövcud şəraiti aydınlaşdırın. Əvvəlcə, yangını ilk görən şəxs 101 və ya 112 nömrəli telefonlara zəng etməlidir və zəng etdiyi zaman ünvanı dəqiq deməlidir ki, yangını söndürəndə tez vaxtında həmin yangın yerinə çata bilsin. Yangın baş verən zaman dərhal qonşuları və evlərinizdə başlamışsa, qonşuları xəbərdar edin. Gecə vaxtı onları mütləq həyata insanların köçürülməsini həyata keçirmək, sonra isə mövcud vəsaitlərlə, ot söndürən tabaqlar olan, un, su və s. yangını söndürməyə başlamaq lazımdır. Bunu yadınızda saxlayın ki, yangın zamanı heç vaxt gizlənmək olmaz. O alov sizi atacaq, çox təhlükəlidir. Həcə elektrik naqilləri yanırsa,
de nakilleri cereyandan ayırmak ve doğrucuları saklamak için. Bundan sonra el altı olan maskelerle yargı sevgilerine ulaşmak lazımdır. Yargı zamanı pencere ve kapını açılar, pencere şölenli sildirmek olmaz ki. Çünkü bu zaman hava akını yararlar, oksijen akını çoğalar ve yargı daha da kalabalıklar. Eğer yarın otakta yayılmaya başlarsa, komşu otakların kapısını çık bağlamak lazımdır ki alov diğer benzerlere, ütekenlere yayılmasın. Tüstünün yayılmaması için kapının altını ne eski yapmak lazımdır. Yarın zamanı eğer giriş kapısı alovla kesilirse halkına sıkılacaktır. Yandan saklamak lazımdır ki yanan benzerler yanlı söndürenler birinci nöbetlenmez, balkon ve pencerelere yakınlaşırlar. Liftte yangının ilk elametlerini hissettikte, kabinede veya şaktada yüngül süslü olarsa sarılış düğmesini sıkıp lift hizmetçisine mermak duymak lazımdır. Eğer lift hareket edilirse onun dayanmalarını gözlemlemesi lazımdır. Liftin kabinesi gerginlik altında olduğu için alovu suyla söndürme olmaz. Yanmalar zaman adamların eynindeki kaltarların yanmasına da testiz rastlayabilir. Budur ki her şeyden evvel kaltarı alışan adam kaçmamalıdır. Çünkü kaçmada alov daha da şiddetlidir. Tez alışan mayeler, kerası, benzin yanarsa köfçü ol söndürenler olmadıklar, mayenin üstüne toprak veya kum kullanmak lazımdır. Bilin ki su yangını söndürmek için universal vasıtadır. Su odun üstüne düşerek yukarlanır. Yanar şeyin istediğinin çok süresini olur. Bununla da yanma şararını bozur. Zevk verir. Lakin bilmek lazımdır ki bazı hallarda yanmanı levretmek için sudan istifade etmek olur. Unutmak olmaz ki su elektrik cereyanı geçir. Buna göre de gerginlik altında olan elektrik maddeleri, mühendikler, başka kurgu ve şahslar yanarken suyla söndürülmesi yol verilmez. Yangınların söndürülmesinde diğer yangın söndürme vasıtalarından, dahili yangın söndürme kranlarından, kaymaktan, linçten, baltadan, zulsüzden, kimyevi osyanlarından vesaire zemelere istifade etmeyi öğrenmek lazım. Hazırda muhtelif osyanlarından ilk yangın söndürme vasıtası gibi istifade olunur. Bunlar bilirsiniz. Tozlu, köpüklü, kimyevi, köpüklü o söndürenler ki bunlar hakkında da emektaşımız size malumat verecek. İnşallah vaktinizi çok danışmayalım. Vaktinizi çok almamaktan ötürü bana dikkatle kulak astığınıza göre size öz minnettarlığımı bildiririm. Ve güven edirəm ki her bir talebenin de müqəddəs borclarından biri olan bu xalqımızın əməyiyle yaranan bir əmlakın qorunub saxlanmasında, insanların salamat qalmasında, bu yangınla mübarizədə siz öz sözünüzü deyəcəksiniz. Bu sayede size uğurlar arzuluyorum.